Belə təzə yol olur. Mən saat 5 radələrində burdan keçdim. Su bu hissədə olub. Bu boyda da dəyişkin. Heç maşının təkərinə çatmırdı. Maşın elə orada yatdı, xoddan yatdı maşın. Mən da işə gedirdim. Uşaqlar mənə zəng elədi ki, maşını su basıb. Bu yolu da veriblər istifadəyə də, hamı buradan istifadə edib, 2 aydır. O biri yoldan da yolu bağlayıblar. Çıxış giriş yoxdur o tərəfdən. Bir dənə yol burdandır. Biz cəmaat bu yoldan istifadə edir. Zibil qoyublar o təpənin üstündə. Orada da atxot sular gəlir. Burğun atxot suları. Gəlir bu deyə bu adamların o tərəfində orada çökəkdə dadılar. Yerin altı ilə keçən xod var orada. Gəlir tökülür o zibil ora. Xod tutulur, su basır o deyə gedib baxa bilərsiniz, oradan çəkə bilərsiniz. Asfaltın o tərəfi ilə fırlanır, gəlir buradan dolur içəri. Cəmaatin istifadə elədiyi kanalizasiya deyil. Burğun atxot suları indi kimsə kanalizasiya qoşub, qoşmayıb orasını bilmirəm. Fövqəladə hallara müraciət elədim. Ondan şəhər zəng elədim, 102-yə məlumat verdim. Ancaq deyir dəmir yolu, dəmir yoluna da məlumat verirəm, heç biri mənə şey eləmir. Mən daha o maşını götürmürəm, qoy qalsın oradacaq. Mən o maşını aparmıram, daha o maşın yararsız bir maşındır. Heç nə də yara yaxsı deyil. Mən o maşını burada da qoyub çıxıb gedəcəm.